qapının rəngi xoşuma gəldi. İyi, heç yaxşı deyil. Dodaq boyaları. Qızların ən sevimli kosmetik vasitələri. Gecə yatanda dodaq boyası çəkib yatanlar da var. Ən sonuncu pulunu dodaq boyalarına verənlər də var. Bəs bu qədər çox sevdiyimiz dodaq boyaları haqqında necə? Məlumatımız varmı? Yox. Düz tapdım. Onda gəlin, mən araşdırma edim, öyrənim və sən də bil, Mak. Dodaq boyama mədəniyyəti təxminən 5000 il bundan əvvələ təsadüf edir. Dodaq boyasını ilk icad edənlər qədim Mesopotamiyalılar hesab edilir. Qədim Yunan və Romada isə ancaq yuxarı sinfin qadınlarına dodaqlarını qırmızı rəngə boyamalarına icazə verilərdi. Qədim dövrlərdə dodaq boyamaq üçün rəngləri təbii bitkilərdən və daşlardan alardılar. Misir qadınları isə əlvan rəngləri əldə etmək üçün təhlükəli sayılan yod və bromdan belə istifadə etməkdən çəkinmirdilər. Həmin dövrlərdə sevilən və daha çox istifadə olunan rənglər tünd göy, narıncı və qırmızı idi. Zamanla qara rəngli dodaq boyalarından da istifadə olunmağa başlanıldı. Qızlar, dodaq boyaları haqqında nə qədər istəsəniz danışmaq olar. Ancaq mən bir mag vasitəsilə sizə kiçik sirlər açmaq istəyirəm. Bax, gördüyünüz bu şəffaf rəngdən istifadə etməklə və bir neçə rəng tonlarını qatmaqla istədiyiniz çalarda dodaq boyası əldə edə bilərsiniz. Necə? Gəlin sınayaq. Dostlar, gördüyünüz kimi rəngli tenlərdən və şəffaf dodaq boyasından istifadə etməklə iki rəng aldım. Siz müxtəlif rəngləri qatmaqla yeni bir fərqli rənglər əldə edə bilərsiniz. Mən dodaq boyası hazırladıqca yadıma daha bir maraqlı məlumat düşdü. Sən demə, məşhur Kleopatranın dodaq boyalarını qırmızı rəngli böcəkləri əzib, qarışqa yumurtaları ilə qarışdıraraq hazırlayırmışlar. Parıltı vermək üçünsə balıq pullarını qatardılar. Bax belə maqlar. Bir Magda bugünlük bu qədər. Yeni sınaqlar və maraqlı məlumatlar üçün bizi izləməyə davam edin. Hələlik!